Muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi mexanizmi. Əmək haqqı ilə bağlı maliyyə dəstəyi hansı sahibkarlara aiddir? Dövlət, pandemiyadan zərər çəkmiş sahələrdə fəaliyyət göstərən vergi ödəyicilərinin muzlu işçilərinin əmək haqqının müəyyən hissəsinin ödənilməsini həyata keçirir. Pandemiyadan zərər çəkən sahələr hansılardır? Pandemiyadan zərər çəkmiş 4 böyük sektor üzrə aşağıdakı fəaliyyət istiqamətləri müəyyən edilib. Sənaye sektoru üzrə, istehsal sektoru, ərzaq, dərman, tütün və içki istehsalı istisna olunmaqla, ticarət sektoru üzrə, toptan və pərakəndə ticarət, ərzaq, dərman və neft məhsullarının satışı istisna olunmaqla, turizm, ictimai iaşə və digər xidmətlər sektoru, yerləşmə vasitələri hesab edilən mehmanxana, motel, hostel və oxşar obyektlərin fəaliyyəti, turoperator və turagent fəaliyyəti, sifarişlər üzrə malların, o cümlədən yeməklərin, ərzaq və qeyri-ərzaq məhsullarının daşınması və ya çatdırılması xidmətləri, ictimai iaşə fəaliyyəti, sərgilərin təşkili, səhnə, istirahət və əyləncə, kinoteatr, teatr, muzey və konsert zallarının fəaliyyəti, idman sağlamlıq obyektlərinin fəaliyyəti, hazırlıq və ixtisas artırma kurslarının, uşaq tədris və inkişaf mərkəzləri, uşaq klubları, psixoloji mərkəzlərin fəaliyyəti, bərbərxanaların, gözəllik salonlarının fəaliyyəti, özəl təhsil müəssisələri, o cümlədən uşaq bağçaları, avtomobillərə texniki xidmət göstərilməsi və onların təmiri, nəqliyyat sektoru, ölkə daxili yük və sərnişin daşıma, o cümlədən taksi ilə fəaliyyəti. Pandemiyadan zərər çəkmiş fəaliyyət sahələri üzrə iqtisadi fəaliyyət növlərinin təsnifatı ilə ətraflı şəkildə aşağıdakı linkdən tanış olmaq mümkündür.